insanlar ata-anasını seçim qabiliyyəti yox. Hərəmiz bir ailədə dünyaya gəlirik və Allah təbbarək və təala'nın lütfüylə, inayətiylə insanlar böyüyür və bir neçə mərhələlər, yəni psixoloji və zehni mərhələlərdən keçir. Zehni mərhələlərdən, yəni çox sadə dillə desək ki, əvvəla, yəni vəhəm aləmi. Vəhəm yəni insan belə deyək uşaqkən ilk məlumatlarını toplayır. Məsələn adları öyrənir, yəni şəkillərini yadda saxlayır. Məsələn uşaqdır, başlayır bu anadır, bu atadır, bu almadır, bu yeməlidir, nə bilim filandır. Adların, yəni və şəkilləri ilə uyğunlaşdırır. Yəni məntiq elmindən desək, yəni sonra türk şey indəl-əql, yəni elm toplayır. Yəni husul edir, hasil edir. Uşaq yəni vəhmaləmində ancaq məlumat toplayır. Həmin yəni gördüyü, qulağı ilə eşitdiyi və gözü ilə gördüyü şeyləri zehninə və ötürür onları məlumat bürosu. Və elə ki bu mərhələdən keçdikdən sonra insan müəyyiz halına, belə deyək, yaxşını pisini, yəni xəyal alamına daxil olur. Xəyal aləmi, yəni zehnində olan, qulağı ilə, gözü ilə eşitdiyi, gördüyü və məlumatları bir-birindən müqayisə edir. O aləmə, yəni deyənlər xəyal alamı. Valdeynin də əsl, yəni belə deyək, tərbiyə növü də Buradan başleyir ki, uşağı xəyal alamından əql alamına daxil etməkdə kömək etsin. Yəni valideynlər ə, övladın əql alamına addım atmasında, yəni böyük rolu olmalıdır. Ə, əql alamına da daxil olmaq üçün, yəni təfəkkür insan etmədən qala bilmir, həmişə düşünür. Yəni hər düşüncəyə ağıl demirlər. Yəni insan düşüncəsi içində düşünür. Ona görə də ata-ana övlad tərbiyəsində xəyal alamından əql aləminə daxil olmasına, addım atmasına köməkçi oldu. Bu köməyi də təlimlə deyil tərbiyə iləndi. Yəni təlimlə tərbiyənin fərqi bundan ibarət idi ki, ata ana övladına deyir ki, bunu belə elə. Bu işi gör, dərs oxu, kitab oxu. Amma lakin elə ki özü onu əməl edirsə, özü kitab oxuyursa, istər istəməz, yəni uşaq kitab oxuyacaq. Özü namaz qılırsa, yəni istər istəməz, uşaq körpəlikdən baxıb o həmin əyilib durub, o həmin o ə, ibadəti eləyəcək. Yəni və həmçinin onun forması, yəni hətta istər təhsil olsun, istər tərbiyə, yəni, övlad atanın, ananın təliminə, yəni dediklərinə bunu belə edə Yəni o qədər də diqqət etmir. Yəni ən çox təsir edən, yəni onun tərbiyəsidir. Yəni nə edirsə, hansı əməli edirsə ona baxır və ondan görə götür edir. Bununsa da, yəni əgər uşaq görür ki, valideyn tərbiyəlidirsə, hansısa bir etik qanunları gözləyirsə, istərsəm öz üzünə aslı olmayaraq, yəni o onlara əməl edir. Görür namaz qılır o namaz qılır, görür Quran oxuyur o da Quran oxuyur. Hansı mühiddə böyüyürsə o cür nə tərbiyə alır. İnsanlara tərbiyə növünü, yəni təklif elib Peyğəmbər sallallahu alayhi və alihi və sallam ki, "Ənə və əliyun əbəbu hazihil ümmə. Mən və əli hazırıq sizi övladlığa götürək." Yəni tərbiyə ünvanında əgər hər hansı bir ailədə dünyadan gəldiyinizdən aslı olmayaraq biz hazırıq sizi övladlığa götürək. Və əgər tərbiyə almaq istəyirsə, yəni nöqsansız şəxslər bizlədir.